Salam dostlar, xoş gördük hər birinizi. Dostlar, 20 gündən artıq da video çəkməyirdim. Bunun da səbəbi odur ki, nə deməli kanalıma abunə olmuyorsunuz, hər dəfə də deyirəm. Nə videolarımı bəyənən olmur. Mən də çəkməyirdim. Neysə dostlar, 5 dənə belə bir dana almışıq balaca, biri budur. 4'ü də oradadır. Bunları hardasa bir həftədir aldığımız dostlar. Bunlar balacadılar hələ. Bunda belə bir problem oldu. Davaq düşdü bunun ağzına. Bilirsiniz ki, mallarda çox təhlükəli bir xəstəlik var. Davaq xəstəliyi. Maldan mala keçir. Malın ağzında da ola bilir, dırnağında da ola bilir. Sağmal inəklərin yelində də ola bilir. Bu danam davaq olmuşdu. Dünən sabah bildim. Baxdım ki, davaqdır. Otluya bilmirdi. İndi bugün yavaş-yavaş otluyor. Bu videoyu da çəkməkdə məqsədim odur ki, dostlar, baxın otluyor. Davağın dərmənini tapmışam. Yalandan iğniyə, dərmənə, qaytar həkimlərə pulunuzu xarçlayıb mallarınızı yazıq eləməyin. Tapmışam davağın dərmənini. Birazdan göstərəcəm indi nədir, nətər verilir. Baxın otluyor. Dünən otlayanmaya da ağzından seyilik gəlirdi dünən. Bugün otluyor, indi özünü də açıq buraxıblar. Otluyor bugün. Dostlar, bu videomu əsas da mal, heyvan saxlayanlar diqqətlə izləsinlər. Yenə kanalıma abunə olub videoyu bəyənməyi də yadınızdan çıxartmayın. İndi davağın sizə dərmənini göstərirəm. Baxın dostlar. Adi marqans. Bunu mən dünən qarışdırmışam. Birazında rəngi bulanıb. Baxın, belə dərmən vuran aparatdır. Adi dərmən vuran da belə çəkən fısqırdayır. Marqans. 1 litr suya çay qaşığının ucunda deyək. Daha çay qaşığının yarısından da az. 1 litr suya çay qaşığının yarısı qədər ya biraz da az marqans qatıb möhkəm qarışdırırıq. Sonra onu sıx süzgəcdən keçiririk. Bizdə köhnə paltarla da süzə bilərik. Köhnə maykalarla da süzə bilərik ki, bunun marqansın içində xırda dənələr olur. Həll olunmamış dənələr qalır. O gəlir bunun gözünü tutur. Bununla marqansla gündə 4-5 dəfə davaq olan malı dezinfeksiya edilir. Məsələn, malın ağzındadırsa, mən bu danamın ağzında idi. Gündə 4-5 dəfə mən bundan dananın ağzına fısqırdayırdım. Bir əlimdən ağzını ayırırdım, dananın ağzının içine, dilinin qıraqlarına vururdum, dodağının qıraqlarına vururdum. Dırnağındadırsa dırnağına vurursunuz. Sağlam mallara, yəni xəstə olmayan sağlam mallara da bunu istifadə edə bilərsiniz antibiotik kimi. Mənim bu danada davaq var idi, onlarda heç nə yoxdur. Onlara da vururam mən. Bundan beri var, onlara da vuracağım. Dünən günü ortadan başladım. Öyə axtardım, marqans tapdım. Dünən günü ortadan axşama qədər 4 dəfə bundan fısqırtmışam. Yəni bunu nə qədər çox fısqırtsanız o qədər xeyri var ki, ziyanı yoxdur bunun. Qorxmayın marqansdan. Bundan 4 dəfə dünən fısqırtdım. İndi bir yenə fısqırdayım. Baxın, otdur, amma yenə tam sağalmayıb elə bir. Yenə fısqırdayım. Axşama qədər düzəlməlidir bu. Yəni axşama qədər mən bundan 4-5 dəfə bunu dezinfeksiya eləyəcəm. Bundan beri var, bunları verəcəm. Hamısını. Neyse, indi bunu tutam gətirim, dezinfeksiya eləyim. Gələ dəli.
dur. Bakın dananın formada ağzına fıskatıyor. Gerek minen bu ara. Dur. Minen. Yürü. Ağaca dolanacağım.